Dözdü hər zillətə, dözdü hər şeyə. Dünyada mənim də haqqım var deyə, kütləni xalq edən müqaviləyə qanıyla qolunu çəkdi şəhidlər. Mərhum şair Bəxtiyar Vahabzadənin şeirində deyildi kimi, qanıyla zəfər tarixinə imzalarını atdı şəhidlərimiz. Elə bir zirvəyə yüksəldilər ki, bu dünyaya yenidən gəlsələr də şəhidlik arzulayacaqlar. O zirvə ki, həm kədərimizə, həm niskilimizə, həm də qürur və fəxr yerimizə çevrildi. Ən yüksək zirvəyə ucalanlardan biri də Babayev Əmirxan oldu. Yaşının az olmasına baxmayaraq, adını Qarabağ əsərinin müəllifləri cərgəsinə yazdırdı. Əskərdən komandir mənə yazmışdı məktub ki, belə fəal uşaqdır, belə bizim özümüzə elə yeri yaradıb ki, o uşaqda bir dənə nöqsan yoxdur da, halal olsun. Düşmənin günahsız insanlara yaşatdığı vəhşiliklərin qisasını almağa getdi Əmirxan və o bu arzusuna çirkin əməlləri ilə yadda qalan düşmənin gözünə dik baxaraq, durmadan irəli gedərək və sonda şəhidlik zirvəsinə ucalaraq çatdı. Evdə mənə soruşub Xocalı hadisəsini, mən elə bir ona bu həmən hadisəni danışmışdım. O ona çox dağ vermişdi də, bu ürəyimdə qalmışdı ki, o qisası alsın. Deyirdi, o qan yerdə qalmaz da, hər dəfə deyirdi ki, biz gedib onun qisasını almalıyıq. Böyüklə böyük, uşaqla da uşaq olan, kiçik ürəyinə dünyanı sığdıran Əmirxan özündən geriyə elə bir ad qoydu ki, min illər keçsə də unudulmaz, yaddan da çıxmaz. Əmirxanla münasibətim çox yaxın, mehriban, həmişə tarq etmişik bir yerdə olmuşuq. Qardaşım mənim qardaş olub, həm atı olub mənə uşaq vaxtında. Vətənə hər şeydən üstün tutan Əmirxan bəlkə də çoxdan hiss etmişdi gedəcəyini. Əskərlikdən mən gələndən sonra müharibə olsun, mən gedəcəyəm, amma yenə. O bu sözlə mənə dedi. Hər zəng eləndə dedi, anamdan rahat olmayı, mən burada tək deyiləm, ana ağlama, nə olar ağlamadan, hər şey yaxşıdır. Biz qabağa gedirik, qabağa gedirik, bu söz dəfələrlə mənə deyirdi. Musiqiyə böyük həvəsi vardı Əmirxanın, yarımçıq qalan arzularını vətən yolunda qurban edən şəhidimiz. Toylara gedirdi, gəlin gətirdi, özüm-özümə deyirəm, ayvala, sən getdin hamıya nağara, vağzal çaldın, amma sənə vağzal çalan olmadı. Amma mən hiss eləmişdim, mən gecə də yatdım, uşağın toyunu gördüm. Toyunu gördüm ki, mənim balam, mən bildim ki, nəsə olmalıdır. Ona görə mən ürəyimlə rahat idi. Hər kəsin ürəyində silinməz bir iz qoydu gidimiz. Elə bir iz ki, hər vərəklədikcə daha da qürurlanacağıq. İçimizdə bizim bir qisas hissi var idi. Əmirxan da o qisası alanlardan biri oldu. O, səfəbəlliyə gedəndə, yəni qorxmurdu, çox məcəsinə getdi ora. Həmişə hiss idi ki, bizim torpaqlarımız qeyri qaytarılsın. Qürur hissi duyuruq ki, qardaşım və onun kimi əskərlər sayəsində biz torpaqlarımızı qaytardıq. Ölümündən sonra ailə baş komandan tərəfindən vətən uğrunda medalı ilə təltif edildi. Ana, mən şəhid oldum, yerim düşmən bayrağını haqları olmayan torpaqlardan indirib, Ay ulduzu bayrağımızı göylərə ucaldan oğullarımız düşmənin terrorçu mahiyyətini, gücünü, hiyləgər və nankör xarakterlərini bütün dünyaya sübut etdi. Düşmən öz kimliyini sərgiləyərkən igidlərimiz durmadan irəli getdi. Gözlərində nə bir qorxu, nə də geri dönmək hissi vardı. Gəlişi ilə düşməni lərzəyə salan qəhrəmanlarımız haqları olanı almadan da geri dönmədilər. Vətən, vətən sağ olsun.